1 iyun uşaqların beynəlxalq müdafiəsi günü ilə əlaqədar Bakı City Kids qrup tərəfindən fotomodel uşaqların tədbiri təşkil olunub. Tədbirin açılışında uşaqların bayramı təbrik edilib, onların gələcəyinin parlaq olması arzu olunub. Sonra bayram tədbirinə şən kulon dəvət olunub və uşaqların əyləncəsi davam edir. Tədbirdə modeller Xatirə Əhmədzadə öz əl işləri ilə uşaqları sevindirib. Daha sonra balaca modellər bir neçə foto çəkilişlərdə, həmçinin reklam çəkilişlərinin uğurlu iştiraklarına görə Baku City Kids qrup tərəfindən diplomlar və hədiyələrlə təltif olunub. Bir öyün uşaqların beynəlxalq müdafiə günü ilə əlaqəli bugün burada tədbirimiz keçirilir. Kasting nəticəsində seçilmiş uşaqlar diplomdan hədiyələrlə təltif olunur. Biz də Baku City Kids qrupu adından istədiyi uşaqları sevindirək. Bütün uşaqları təbrik edirik, hər birinə uğurlar arzu edirik. Sonda üzərində balacaların foto şəkilləri əks olunmuş bayram tortu kəsilib və nüşr edilib. Onu da bildirək ki, tədbirin işıqlandırılmasında əsas media dəstək liderxəbər.com informasiya agentliyi, eləcə də Sier Group Production-dır. Tədbirin foto çəkilişləri isə fotoqraf Günel Məmməzadəyə məxsusdur. Biz də liderxəbər.com olaraq Fidan balaları 1 il uşaqların beynəlxalq müdafiəsi günü münasibəti ilə təbrik edirik. Tanrı sizi qorusun. Səbuhi Vəqifoğlu, Mərkiz Yəhyayeva, Lider Xəbər. Gəlin, gəlin uşaqlar, dəsmal sərin uşaqlar.